Məmməd Araz demişkən, vətəndaşı olmayanla olmaz ölkə vətəndaşı. Salam izləyicilər, hər birinizi salamlayıram. Biz bugün Gənclər Hara Baxır podkastındayıq. Qonağımız Milli Məclisin deputatı, çox hörmətli alim, gənclərlə daim aktiv çalışan Ceyhun Məmmədovdur. Salam Ceyhun müəllim, Xoş gördük. Xoş gördük. Bugün danışacağıq. Gənclər bu vətənin vəziyyətinə necə baxır? Mövzumuz milli mənəvi dəyərlər və müasir həyatdır. İlk sualım isə sizə belə olacaq. Sizcə bugünkü gənclər əvvəlki nəsildən daha şanslıdır, yoxsa daha çətin vəziyyətdədir? Mən öncə sənə uğurlar arzulayıram. Sizin əvvəldə bir neçə videolarınız olub. İnanıram ki, bu videolar davamlı olacaq və sən cəmiyyətə töhfə verməyə davam edəcəksən. Suala gəldikdə, baxır biz məsələyə hansı nöqteyi nəzərdən yanaşırıq. Əgər imkanlar baxımından məsələyə baxsaq, bugünkü gənclər çox şanslıdırlar. Onların imkanları daha çoxdur. Misal üçün, mən həmişə gənclərə deyirəm, əvvəl siz bir məlumatı dəqiqləşdirmək üçün 2 nəfər söhbət edəndə sabah gedib kitabxanada hansısa kitabı götürüb oradan o məlumatı dəqiqləşdirməliydik. İndi isə istənilən məlumatı biz telefon vasitəsilə əldə edə bilirik. O dəqiqə siz Google-a girirsiniz, məlumatı axtarırsınız, süni intellekt var. O mənada sosial şəbəkələr var, telefon imkanları var, video çəkmək imkanı var. O baxımdan bəli, gənclər bugün çox şanslıdırlar. Bizim dövrümüzdə ümumiyyətlə internet yox idi. Bugün internet var. Bütün bu imkanlar gənclər üçün böyük şans yaradır. Amma bu asılı da artıq sizin ondan necə istifadə etməyinizdən. Amma burada məsələnin digər bir önəmli tərəfi odur ki, heç zaman gənclər bu qədər informasiya bolluğu ilə üz-üzə deyildilər. Bu qədər həm də bizim əleyhimizə çevrilə biləcək sosial şəbəkələr geniş yayılmamışdı. Və bu mənada əgər düzgün istifadə edilsə, düzgün yanaşılsa, bu təbii ki, gənclər üçün şansdır. Amma siz bundan düzgün istifadə etməsəniz, vaxtınızı səmərəli keçirməsəniz, misal üçün siz sosial mediada faydalı paylaşımlar edirsiniz, bir də hansısa bir videoya baxırsınız, saatlarla vaxtınızı keçirirsiniz. Ümumi götürdükdə isə mən hesab edirəm ki, bugünkü gənclər əvvəlki dövrlə müqayisədə daha şanslıdırlar və çalışmalıdırlar ki, bu mövcud imkanlardan daha geniş bir formada istifadə etsinlər. Çox sağ olun. Və siz ümumiyyətlə bugünkü Azərbaycan gənclərinə baxanda daha çox onların gözündə ümid görürsünüz, yoxsa narahatlıq? Bilirsiniz, yəni bu da elə bir məsələdir ki, mənim həmişə dediyim bir söz var ki, bəzən insan xoşbəxt olur. Özünün xoşbəxt olduğunu bilmədiyi üçün özünü bədbəxt hiss edir. Yəni əslində Azərbaycan gənci çox perspektivlidir. Azərbaycan gənci çox bacarıqlıdır. Ümumiyyətlə Allah Taala bizə çox nemətlər bəxş edib və ondan biri də bizim gənclərdə olan parlaq zəka. Və o mənada bu gəncdən gəncə dəyişir, ətraf mühitin təsiri var, çətinliklər var. Bayaq mən dedim, əslində bugün gənclər ciddi bir təzyiq altındadırlar. Yəni hər kəs ona öz malını satmaq istəyir. Hər kəs əlində nə isə ona biraz fərqli formada desək sırmaq istəyir. Və o mənada çətindir. Düzdür, indi biz bəzən şikayətlənirik, bəzən narahatlığımızı bildiririk. Əslində mən düşünürəm ki, bizim gələcəyimiz gənclərdən asılıdır. Yəni bugün bu yaşlı orta nəsil getdikdən sonra yeni nəsil gələcək. Ona görə mən daha çox ümidi görürəm. Niyə? Çünki biz Qarabağ müharibəsi dövründə də fikirləşirdik ki, necə olacaq. Amma gənclər göstərdilər ki, yox. Onlar bacarırlar, vətəni sevirlər, dövlətini sevirlər. O mənada mən düşünürəm ki, ümidsizliyə yəni qapılmaq yanlış olardı. Sadəcə hesab edirəm ki, biz daha çox çalışmalıyıq və biz gənclərlə daha çox işləməliyik.
Demək olar ki, çox az alimlərdənsiniz ki, gənclərlə bu qədər sıx əməkdaşlıq edirsiniz, onlara bu qədər güvənirsiniz. Heç bəzən açıq desək, bizim valideynlərimiz belə bizə bu qədər güvənmir. Amma siz hiss olunur ki, daim gənclərin yanındasınız. Sizə bir kiçik məlumat verim ki, statistikaya görə gənclərin Azərbaycanda 70%-nə yaxını gündə 3 saat sosial mediada vaxt keçirdirlər. Halbuki kitab oxuyan demək olar ki, çox azdır. Bunun sizə səbəbi nədir? Niyə gənclərin kitaba marağı azalıb? Bilirsiniz, əslində mən yenə də ona gəlirəm ki, yəni insanların əvvəl informasiya almaq imkanları çox məhdud idi. Misal üçün əvvəl sosial media yox idi, internet yox idi. İnsanlar asudə vaxtlarını keçirmək üçün müxtəlif vasitələr axtarırdılar. Və o zaman insanların bir hissəsi vaxtını kitabla keçirirdi. İndi ümumi götürəndə mən düşünmürəm ki, bizim cəmiyyətdə tamamilə maraq ölübdür. Amma digər tərəfdən də bir problem var ki, sosial media imkan vermir ki, bizim gənclərimiz başqa istiqamətlərə yönəlsinlər. Əslində sosial medianın təhlil göstərir ki, əsas məqsədi də insanları idarə eləmək, gəncləri idarə eləmək. Əsas amil və məqsəd və biz getdikcə onu daha aydın görəcəyik. Çünki insanlar artıq bütün həyatlarını onun əsasında qururlar. Misal üçün biri bir video paylaşır, onu trend edir, hamı da başlayır o videonu paylaşır. Əslində bu cəmiyyətin idarə olunması bir mənasıdır. Ona görə bugün yəni gəncləri başqa formada, obrazlı formada desək, yoldan çıxardan vasitələr çoxdur. Yəni bu vasitələr də nədir? Həmən dediyimiz o sosial mediadır, internetdir, TikTokdur, həddindən artıq çoxlu burada videoların olmasıdır və bir də mütaliə bir mədəniyyətdir. Yəni bunu ailə aşılamalıdır, bunu məktəb aşılamalıdır, bunun təbliğatı getməlidir, bunun davamlı olaraq maarifləndirməsi getməlidir ki, bizim nəticəmiz olsun. Ona görə bu olmadan olmayacaq, amma mən düşünürəm ki, heç də tam ümidimizi yenə də üzməməliyik. Amma burada ən önəmli məsələ gənclərin oxuyurlar. Amma gənclərin oxuduğu ədəbiyyat nə dərəcədə keyfiyyətlidir. Bax, bu çox vacib bir məsələdir. Mənbə məsələ. Bəli. Yəni, kriminal oxuyan var, müxtəlif sarı ədəbiyyat oxuyan var. Yəni, məzmunlu, keyfiyyətli, faydalı kitabları mütaliə etməliyik biz. Siz özünüz də bildiyimiz kimi kitab yazarısınız. Bir neçə kitablarınız nəşr olunub. Bugün studiyamıza da gətirmisiniz. Çox sağ olun. Sağ olun. Bu haqqda danışacağıq inşallah. Mən sizə kiçik belə bir sual verim. Biz əvvəllər müxtəlif məkanlarda aksiyalar keçirmişdik. Hər yerdə kitab aksiyaları. Onun siz bir faydasını gördünüzmü? Cəmiyyətdə geri dönüşü necə oldu? Bilirsiniz, orada belə bir məsələ var. Bu xatırlayırsınızsa siz də iştirak etmişdiniz. Cəmiyyətdə bəzən fərqli bir yanaşmalar olur. Mən onun faydasını gördüm. Nə gördüm? Bizdən sonra başqaları da başladı aksiya keçirməyə. Yəni əsas olan bir cığır açmaqdır. Əsas olan buna fikri yönləndirməkdir. İndi düzdür, bəzən əsaslı, əsassız cəmiyyətdə biz tənqidləri və müzakirələri görürük, görəcəyik, bu normaldır. Amma ümumən mən hesab edirəm biz məqsədimizə çatdıq. Bizdən sonra bunu edənlər oldu və mən əminəm ki, eyni zamanda bizə baxaraq bu yolu tutanlar, metroda, avtobusda kitab oxuyanlar da oldu. Bəli. Və sizcə gənclərin ən böyük problemi nədir indiki dövrdə? Yəni biz bunu sıralasaq, təbii ki, bu gəncdən gəncə dəyişir, amma mənim gördüyüm nədir? Ən çox gördüyüm məsələlərdən biri tez ruhdan düşməkdir. Bu çox önəmlidir. Tez ruhdan düşürlər. Biraz dözümsüzdülər. Biraz asanlığa daha çox meyillidirlər. Qeyd etdiyim kimi həvəsdən tez düşürlər. Daha çox asan bir formada məqsədlərinə nail olmaq istəyirlər. Bəzi gənclərdə əzmkarlıq yoxdur, çalışqanlıq yoxdur. Çünki bilirsiniz, əzmkar olmadan, çalışmadan, ciddi səy göstərmədən uğur əldə etmək qeyri-mümkündür. Bəzi insanlar çalışır ki, qısa vaxtda böyük uğur əldə etsinlər.
və bunu əldə edə bilməyəndə isə ruhdan düşürlər. Bu yanlışdır. Mən həmişə bir misal çəkirəm ki, baxın, su, qaya. Prinsip etibarıyla su çox yumşaq bir demək nemətdir, Allah Taala'nın bizə verdiyi. Qaya isə qayadır, bərkdir. Biz qayanı bərklikdə əşyaları qayaya bənzədik. Məntiqlə bu heç cür mümkün deyil ki, su gəlsin, qayanı deşsin. Amma necə olur? Əzmkarlığa, davamlılığa, israra, prinsipiallığa görə su qayanı deşə bilir. Demək, həyatda da yenə də ona gəlirik ki, əzmkarlıq, çalışqanlıq, səy göstərmək, tez ruhdan düşməmək, həvəsdən düşməmək insanı uğura aparır. Necə ki, su birdən-birə qayanı deşmir, bu zaman aparır. Bəli. İnsan da səbr edəndə bütün məqsədlərinə nail olur və yeri gəlmişkən bir də gənclərdə səbirsizlik də var ki, bu da onlara uğura nail olmaqda mane. Bəli, çox sağ olun. Necə deyirlər, Səməd Vurğun demişkən, Azərbaycan deyəndə ayağa qalx ki, ana yurdun ürəyinə toxuna bilər. Ceyhun müəllim, gənclər dəyişir. Bəs cəmiyyət buna hazırdır? Yəni, belə deyək də, bu biraz fərqli məsələdir. Yəni, düşünürəm müəyyən mənada hazırdır, amma müəyyən mənada hazır deyil. Proses ondadır ki, dünyamız çox sürətlə dəyişir. Bu müasir dövr çox sürətlə dəyişir və gənclər də dəyişməkdədir. Yəni, indiki gənclik tamam fərqli bir gənclikdir. Onu bəzən biz anlaya bilirik, bəzən anlaya bilmirik. Misal üçün, indiki gənclik daha çox motivasiya istəyir. İndiki gənclik daha çox təşviq istəyir. Daha çox tərif istəyir. Və o mənada, bəli, gənclər dəyişir, cəmiyyət də dəyişir, amma hesab edirəm ki, sürətdə fərq var hardasa. Gənclər daha sürətlə dəyişir. Cəmiyyət isə biraz o ayaq uydurmaqda biraz hesab edirəm geridə qalır. Və ona görə də bəzən müəyyən anlaşılmazlıq ortaya çıxa bilir. Və bu mənada mən hesab edirəm ki, bax bu uyğunlaşma, bax bu dəyişmə prosesi, anlama prosesi getməlidir. Bugün gənclərin bir hissəsində belə düşüncə var ki, ailələrimiz, cəmiyyətimiz bizi başa düşmür. Bu ciddi bir sualdır əslində. Və bunun biz axırına gedib bunu aydınlaşdırmalıyıq. Bu da ondan keçir ki, gəncləri dinləmək lazımdır, maraqlarını nəzərə almaq lazımdır, nə istədiklərini bilmək lazımdır. Təbii ki, bu o anlama gəlmir ki, onlar nə deyir, biz etməliyik. Xeyr, amma nə istədiyini bilmək, mümkün olanı etmək, əks halda bu gənclərdə depressiya, ruh düşkünlüyünə də aparıb çıxara bilir. Bəli, çox doğru vurğulayırsınız. Mən onu da qeyd edeyim ki, qardaş ölkəyə, Türkiyəyə nəzər yetirdikdə, oranın gəncləri siyasətlə daha çox maraqlanırlar, daha aktiv, bir növ aktiv çıxış etməyə çalışırlar siyasi həyatda. Bəs bizim gənclərin necə siyasətə, ictimai həyata bu qədər niyə maraqları azdır? Ümumiyyətlə kifayət qədərdirmi? Baxın, burada problemin kökü ondadır ki, bugün bir qlobal tendensiya var. O tendensiya nədir? Məqsədli şəkildə bizim kimi cəmiyyətlərdən istehlakçı cəmiyyət formalaşdırmağa çalışırlar. Bu proses gedir. Yəni, həyat bu formada bizə təqdim olunur ki, biz bu dünyaya yalnız yeməyə, içməyə, əylənməyə, gəzməyə gəlmişik. Və bugün də insanlar həyatlarını belə qururlar. Yəni, siz baxsanız, gənclərin çoxu da bu prosesə doğru gedirlər. Və bu da ona aparır ki, sizin dediyiniz kimi insanlar daha çox əyləncə axtarışındadır, yəni daha çox gəzmək, yemək, səyahət etmək. Bəli. Bu bir tendensiyadır. Böyüklər də bu yolla gedir. Bunun üçün yəni hesab edirəm ki, televiziyaların rolu böyükdür, maarifləndirmənin rolu böyükdür, təbliğatın rolu böyükdür. Gənclərlə çox sıx işləmək lazımdır, onlara izah etmək lazımdır. Onlara bunu çatdırmaq lazımdır ki, bu ölkə onlara əmanətdir. Onlar bu əmanətə sahib çıxmalıdırlar. O görə bizim cəmiyyətdə biraz proses fərqli gedir və bu narahat edicidir. Yəni biz istehlakçı cəmiyyət olmamalıyıq. Biz çalışan,
araşdıran, təhlil edən bir cəmiyyət formalaşdırmaq. Çünki istehlakçı cəmiyyətin əsas hədəfi də düşünməməkdir. Hisslərlə yaşamaqdır. Hisslərin əsrinə çevrilməkdir, quluna çevrilməkdir və biz bunu bu gün reallıqda da açıq-aydın görürük. Siz gənclərlə çox görüşürsünüz. Onların sizə verdiyi ən çox sual nələr olur? Gənclərin ən çox verdiyi suallardan biri necə uğurlu insan olmaq olar və ya siz necə həyatda uğurlu insan oldunuz? Bir növ sizi özlərinə stimul almaq üçün ideal seçirlər. Yəni nümunə kimi götürənlər də var. Mən baxıram bizim ətrafımızda gənclərə indi onları sən də tanıyırsan, bir xeyli bizim gənclərimiz var ki, onlar çalışırlar və o mənada yəni düşünürəm ki, məqsəd və hədəfə də nail olmaq üçün biz gənclərlə mütləq çox işləməliyik və onlara biz real nümunə olmalıyıq. Gənclər həm də nümunə axtarışındadır. Bu nümunələr gənclərə verilməlidir ki, onlar düzgün yöndə və düzgün istiqamətdə gedə bilsinlər. Siz bildiyimiz kimi ilahiyyatçı alimsiniz. İstəyərdik sizdən bir hədis eşidək. İzləyicilərimiz üçün də bu maraqlı olar düşünürəm. Hədislərimiz çoxdur. Əslində yəni biz indi zaman-zaman onlardan istifadə edirik. Mənim üçün şəxsən ən çox həmişə danışdığım bir hədis var ki, mən səlməl müslimun min lisani və yedi. Əl-muslimu. Yəni müsəlman o kəsdir ki, dili ilə, əli ilə insanlara əziyyət vermir. Hesab edirəm ki, bax bu hədisdəki iki mühüm məqam İslamı özündə tam ehtiva edir. Yəni müsəlman yalan danışmaz, aldatmaz, iftira atmaz, qeybət etməz və eyni zamanda əli ilə də insanlara əziyyət verməz. Bəs gənclər dinə necə baxır? Yəni əslində bununla bağlı mənim ciddi narahatlıqlarım var. Birinci biz nəzərə almalıyıq ki, həqiqi din heç vaxt cəmiyyətə zərər gətirmir. Din yəni mənəvi kamillik yoludur bu mənada. Amma çox təəssüf ki, bugün bu xaricdən, qərbdən bizə gəlir. Azərbaycanda da bəzi şəxslər peyda olub ki, onlar dini aşağılamaqla və gözdən salmaqla məşğuldurlar. Bu zərərli bir tendensiyadır. Nə üçün? Çünki din bizim mənəviyyatımızın əsas elementlərindən biridir. Yəni bizim bir var milli dəyərlərimiz. Bir də var bizim dini dəyərlərimiz. Və o mənada dini gözdən salmaq bu ciddi bir problemdir. Çünki bu bizim birbaşa mənəviyyatımıza hücumdur və mənəviyyatımıza ciddi ziyan vuran bir məsələdir. Ümumən gənclərin bir hissəsində sağlam münasibət var, amma aparılan yanlış, zərərli təbliğat nəticəsində gənclər dindən uzaqlaşırlar. Din möhumat deyil, din xurafat deyil. Biz danışırıq dinin əxlaqi dəyərlərindən, mənəviyyatından, yalan danışmamaq, ədalətdə olmaq, bayaq sadaladığımız keyfiyyətləri özündə ehtiva edir. Və bizim başqa yolumuz yoxdur. Biz o dəyərlərdən uzaqlaşsaq, biz bunun vəbalını çox ağır ödəyəcəyik. Mən deyərdim ki, Z nəsli olduğumuzdan irəli gəlir yəqin ki, siz də bayaq vurğuladınız ki, gənclər öz komfort zonalarından çıxmamağa vərdiş ediblər. Bəs bu cür mühitdə yetişən gənclər gələcəyin liderləri ola bilərmi? Yəni gəlin suala əvvəl məsələnin kökü nədədir? Məsələnin kökü ondadır ki, Azərbaycan ailəsi öz övladına lazım olandan artıq diqqət və qayğı göstərir və öz övladını çox ərköyün böyüdür. Və imkanı olsa övladının yerinə yemək də yeyər, övladının yerinə məktəbə də gedər, universitetə də gedər. Təbii ki, bu bütün valideynlərə aiddir və ona görə uşaqlar çox komfortlu, çox rahat, hər şey təmin olunmuş bir formada böyüyürlər və çətinlik nədir? Təbii ki, indi bu bütün hamıya aid deyil, amma əksəriyyət belədir. Çətinlik nədir? Onu bilmirlər. Ona görə də mən həmişə gənclərə də deyirəm ki, siz mütləq şəkildə çalışmalısınız, komfort zonasından çıxasınız. Mən həmişə
İşin harda çətini var, ora özümü verirəm. Asan işi istənilən vaxt görə bilərsən. Həmişə, məsələn, mən özüm üçün bir prinsip müəyyənləşdirmişəm ki, mən həmişə komfort zonasından qaçmağa çalışıram. Niyə? Çünki komfort zonası sizi arxayınlaşdıracaq, sizi inkişafdan məhrum edəcək, sizə imkan verməyəcək ki, siz daha da irəli gedəsiniz və daha da inkişaf edəsiniz. Ona görə mən həmişə gənclərə də tövsiyə edirəm ki, mütləq şəkildə komfort zonasından çıxmağa çalışın. Bu çox vacibdir, bu çox önəmlidir və ona görə də bax bu asılı da artıq gənclərdən. Yəni gənclər anlamalıdırlar ki, rahatlıq, komfort onlara uğur gətirməyəcək. Yəni o ancaq müəyyən bir rahatlıq üçün, müəyyən bir dövr üçün mənəvi zövq ola bilər. Amma geniş anlamda, mənada çalışın, komfort zonasından həmişə qaçın. Əziz izləyicilər, Ceyhun müəllim bunu inanın ki, boş-boşuna demir. Mən onu tanıyan bir şəxs olaraq deyirəm ki, Ceyhun müəllim çox disiplinli biridir. Hər gün demək olar ki, saat 5-də erkən qalxır, idman edir, müxtəlif planları olur, tədbirlərdə, layihələrdə iştirak edir. Çox disiplinli biridir. Bunun üçün ayrıca sizə təşəkkür edirəm ki, bizim üçün bir nümunəsiz. Sağ olun. Bəs lider olmaq üçün hansı keyfiyyətlər lazımdır bizdə? Yəni bu mənə o sualı xatırlatdı ki, maraqlı sualdır. Lider doğulur, yoxsa necə olur? Sonradan. Çox belə yoxsa sonradan bu formalaşır. Əslində baxın, yəni mən ona görə gənclərə həmişə tövsiyə edirəm ki, lider mənim baxışımda təbii ki, bu dəyişə bilər. Baxır siz liderlik dedikdə nəyi nəzərdə tutur? Mənim düşüncəmdə lider birinci yüksək mənəvi keyfiyyətlərə malik olmalıdır. Yəni özündə yüksək əxlaqi dəyərləri təcəssüm etdirməlidir. Bu bir mənalıdır. Özü nümunə olmalıdır. Amma bu bəzi yanaşmalarda belə deyil. Yəni lider olmaq üçün siz bayaq dediniz, disiplinli olmaq lazımdır. Bu insanla bağlı bir məsələdir. Əzmkar olmaq lazımdır, çalışqan olmaq lazımdır, analitik təfəkkür olmalıdır, ciddi bir kommunikasiya olmalıdır, ciddi bir ünsiyyət olmalıdır, insanları anlamaq və dinləmək bacarığı olmalıdır və ən önəmlisi də həm də yaxşı təşkilatçı olmalıdır. Yəni bu çox önəmlidir. İndi bizim insanlarda, gənclərin bəzilərində çatışmayan cəhətlərdən biri təşkilatçılıqdır. Və bu təşkilatçılıq olmayanda və paralel olaraq da səbir, dözüm, təmkin olmadıqda bu problem yaradır. Ona görə də mən həmişə gənclərə tövsiyə edirəm, mütləq könüllü fəaliyyətlərinə qoşulun, hardasa təcrübə keçin ki, müəyyən özünüzdə bir bacarığı formalaşdırasınız. Çünki bu həm də psixologiyadır. Lider yaxşı psixoloqdur, situasiyanı dəyərləndirməyə bacarır, prosesin gedişatını görür, hara gedir, nəticə nə olacaq, bunlar çox önəmlidir. Bir növ mən belə deyərdim ki, mən sizi tanıdığım üçün siz çox erkən yaşlardan xarici bir ölkədə ali təhsil almaq üçün getmisiniz. Bu erkən yaş dövründə tək qalmısınız, müxtəlif yerlərdə işləmisiniz. Mən istəyərdim ki, bir gənclərə də bir növ siz məlumat verərdiniz ki, onlar uğurlu olmaq üçün necə başlamalıdılar, hardan başlamalıdılar, nə etməlidirlər? Bir növ öz uğur hekayənizi onlarla bölüşün, kiçik də olsa. Yəni baxın, burada belə uğur qazanmaq üçün mən həmişə gənclərə də deyirəm, sizin konkret hədəf və məqsədləriniz olmalıdır. Yəni mən uğur istəyirəm, hədəfim yoxdur, məqsədim yoxdur. İndi həyatda hamı uğurlu olmaq istəyir. Amma sual odur ki, siz uğurlu olmaq üçün nə edirsiniz? Çalışırsınızmı, əzmkarsınızmı, konkret hədəfiniz varmı, planınız var? Biz deyirik niyyətin hara, mənzilin ora. Yəni sizin çox konkret plan və hədəfləriniz olmalıdır. İndi mən sizə vaxtı ilə danışmışam. Mən 16 yaşından Azərbaycandan getdim xaricə. Və birdən-birə çox çətin bir mühitə düşdüm. Yəni mədəniyyət fərqli, yeməklər fərqli, tədris dili fərqli və s. çox çətin bir prosesdir. Və mən burada isə çox yaxşı bir ailədə, imkanlı ailədə böyümüşəm.
Və birdən-birə mən tamam fərqli bir mühitə düşdüm ki, bu mühit mənim əvvəlki mühitimdən 180% dəyişir. Yəni tamamilə fərqlidir. Və mən o zaman oturdum özüm üçün bir yol xəritəsi müəyyənləşdirdim ki, mənim 2 yolum var. Ya çətinliklərə dözməliyəm, çətin də olsa, qalmalıyam burada. Bu çox çətin olacaq. Yəni tədris birdən-birə ərəb dilində oxumağa başla. Yataqxana şəraiti o qədər yaxşı deyil, yaşayış şəraiti. Bir variant isə geri qayıtmaqdır. Və mən qarşıma məqsəd qoydum ki, mən geri qayıtmayacağam və sona kimi davam edəcəm və təhsilimi bitirib geri qayıdacağam. Və mənim o seçdiyim yolda çox çətin bir yoldur. 3 il bir oxumalıydım, 4 il bir oxumalıydım. Çünki 3 il lisey oxumalıydım təzədən. 4 ildə bakalavr oxumalıydım. Və bu çətin bir yol idi, amma mən qərara gəldim ki, mən bu yolu axıra kimi gedəcəm. Və artıq məqsəd qoydum ki, geri qayıtmaq olmayacaq və burada çox məsələlər oldu. Misal üçün maddi sıxıntılar oldu. Arada mən getdim Türkiyədə bir 3 ay tikinti inşaat sahəsində çalışdım, işlədim. Biraz vəsait topladım, yenidən davam elədim. Evə tətilə 2 ildən bir gəldim, yəni hər il gəlmədim. Amma bu da qarşıma bir məqsəd və hədəf kimi qoymuşum. Ona görə mən həmişə gənclərə deyirəm ki, yəni siz konkret hədəf qoymalısınız, güclü iradəniz olmalıdır. İradə çox önəmlidir. Səbirli olmalısınız, dözümlü olmalısınız və prinsipial olmalısınız və uğur qazanmaq üçün nəfsinizin istəkləri ilə də daima ciddi bir mübarizə aparmalısınız. Bəli, çox sağ olun, təşəkkür edirəm. Əminəm ki, əziz izləyicilərimiz də bunu nəzərə alacaq. Gənclər sizdən nümunə götürəcəklər. Bu fədakarlığınızı, disiplininizi nəzərə alacaqlar. Mən qarşımızda gənclərə tövsiyələr kitabınızı görürəm. Mən özüm də oxumuşam. Çox gözəl tövsiyələr var. Bütün gənclərə məsləhət görərdim. Burada ən sevdiyiniz tövsiyəniz nədir? İstəyərdim onu çatdırasınız gənclərə. Əslində, madam ki, kitabdan söhbət düşdü, mən elə bayaq dediyimiz söhbətlərin davamı olaraq tez-tez gənclərlə ünsiyyətdə olanda görürdüm ki, ən çox verilən sualdan biri o idi ki, mən necə uğurlu insan ola bilərəm, yəni necə uğur qazana bilərəm. Və mən özümün bir növ yol xəritəsini kitab formasında salıb gənclərə təqdim etdim və düşünürəm ki, bu kitab kiçik bir kitabdır, amma bu məqsədli formada belə yazılıb ki, bir gənc qoysun qabağına özü üçün bir yol xəritəsi kimi müəyyənləşdirsin və getsin. Və sizə dediyim çox məsələlər burada əksini tapıbdır. Yəni istər mütaliə ilə bağlı olsun, orta yol tutmaqla, təşəbbüskar, yenilikçi, amma düşünürəm ki, ən çox tövsiyə edəcəyim birinci məsələ zamanı düzgün dəyərləndirməkdir. Yəni siz zamanı düzgün dəyərləndirməsəniz, hər saniyənizin, hər dəqiqənizin üzərində əsməsəniz, siz uğur qazana bilməyəcəksiniz. Müasir insanın ən ciddi problemi vaxtdır. Vaxt qıtlığıdır, vaxt azlığıdır və ona görə də burada bir çox dəyərli tövsiyələr var. Amma mən gənclərə ən çox onu tövsiyə edərdim ki, birinci növbədə vaxtlarının, zamanlarının dəyərini bilsin. Çünki vaxt, zaman yeganə nemətdir ki, siz onun bir saniyəsində geri qaytara bilməyəcəksiniz. Sizin çox gözəl bir sözünüz var. Həmişə deyirdiniz ki, bizə, biz bəlkə də yeganə millətik ki, deyirik ki, gedək vaxt öldürək. Həqiqətən vaxt çox önəmlidir. Vaxt qatil olmaq istəyir. Mən onu tez-tez deyirəm ki, insanlar bəzən bir-birinə deyir və maraqlıdır ki, biz vaxtın qatil olmaq istəyirik və təəssüf ki, bu reallıqda belədir. Ən qiymətli bir şeyin dəyərini bilmirik bir nəfər, belə deyərdim. Çünki siz vaxtın, yəni indi biz hər şeyi o qədər maddiləşmişik, hər şeyi pulla ölçürük, pul. Amma o pul da vaxtla qazanır, zamanla qazanır. Sən o saniyələrin, dəqiqələrin qiymətini bilməsən, sən o pulun da qiymətini bilməyəcəksən və pulu qazana bilməyəcəksən. Bəli. Çox sağ olun Ceyhun müəllim. Dəyərli fikirləriniz üçün təşəkkür edirik. Yaxşı ki, gəldiniz, qonağımız oldunuz. Əziz izləyicilər, unutmayaq ki, bir cəmiyyətin gələcəyi
onun gənclərinin düşüncələrindən və baxışından başlayır. Biz bu gün gənclər hara baxır sualına birlikdə cavab axtardıq Ceyhun müəllimlə. Əgər bu sual sizi də düşündürürsə, rəy bölməsində öz fikirlərinizi bildirə bilərsiniz. Sağ olun, salamat qalın. Təşəkkür edirəm Ceyhun müəllim. Sağ ol. Sağ ol.